İzleyicilerimizi de salamlayaq. Mövzumuz fizikadan cismin çəkisidir. Şöyle. Cismin dayağa veya askıya gösterdiği təsir qüvvəsi cismin çəkisi adlanır. Dayağa veya askıya gösterdiği təsir qüvvəsi. Deyək ki, biz burada iki dayaq götürək, onlar arasında nə qoyaq? Bir xətkeş qoyaq, xətkeşin üstünə qoyaq yük. O yükün təsiri altında xətkeş nə ilədir? Əyildi. Deməli, yük öz çəkisi ilə xətkeşə nə ilədir? Təsir elədi. Aha. Və ya kimsə deyək ki, turnikdən sallanır və başlayır məşq eləməyə. O öz çəkisi ilə nəyə təsir edir? Turnik. Paltarı asılqandan asırsan, paltar öz çəkisi ilə asılqana təsir edir. Çəki P hərfi ilə işarə olunur, vektorial kəmiyyətdir. Vahidi Newton'dur. Newton'un da törmü vahid olduğunu bilirik. Yəni onun açılışı var. Kilogram vur metr böl saniyə qoy. Çəkini ölçən cihaz dinamometr digər sayməli axı dinamometr qüvvəni ölçürdür. Qüvvənin vahidi nə idi? Newton. Çəkinin vahidi nədir? O da Newton. Deməli bir-bir ölçmək olar o. Və ya yaylı tərəzi. Kim yay bilmirsə nədir? Yay burada projondur. Yəni tərəzi içində yay olur. Yayla tərəzi vasitəsilə çəkini ölçmüyorlar. Və burada biz səhv salmırıq. Çəki və kütlə ayrı-ayrı anlayışlardır. Kütlə M hərfi ilə işarə olunurdu. Vahidi kilogram. Çəki tamamilə başqa şeydir. Aha. İndi biz çəkinin düsturunu çıxarmağa çalışacağıq. Amma dərk edək ki, hər zaman cismin çəkisi var mı sualı versələr, elə hallar olacaq ki, cismin çəkisi sıfır olacaq. Nümunə üçün. Mən atlananda nə baş verir? Havada olanda dayaq yoxdur. Askı da yoxdur. Mən heç yerə təsir eləmirəm. Deməli, çəkim nədir? Sıfır. Təsadüfə mən yıxılsam, o havada yıxılanda çəkim nədir? Sıfırdır. 5-ci mərtəbədən yıxılsam, o uçan anda çəkim nədir? Sıfırdır. İnanmayanlar tərəzi ilə birlikdə özü tutuluyor. Tərəzi göstərəcək nə? Sıfır. Deməli, biz çəki olmayan halda, yəni çəksizlik halında da ola bilərik. Aha. Bunu özlərində kosmonavtlar hiss edir. Onlar çəksizlik halında olur. Sərbəst düşmə hərəkətində cisim hansı haldadır? Çəksizlik haldadır. Aha. Davam edir. Bəs ümumi halda biz necə düsturu tapa bilərik? Deyək ki, bizim bir dayağımız var və bir M kütləli cismimiz var. Biz bilirik ki, M kütləli cismə yer tərəfindən təsir edən ağırlıq qüvvəsi var. Ağırlıq qüvvəsi hara təsir edir? Cismə. Cismə təsir edir. Və yerin mərkəzinə doğru yönəlir. Və bütün hallarda ağırlıq qüvvəsinin düsturu M vurulsun J. Biz çəkinin düsturunu tapmağa çalışırıq. Amma ağırlığı bilmiyoruz. Digər tərəfdən biz deyirik ki, cisim öz çəkisi ilə dayağa təsir edir. Çəki də vektorial kəmiyyətdir. Öz çəkisi ilə biraz bunu yanaq əydim ki ayrıda edə biləsiniz birbirindən. Cisim hara təsir etdi? Dayağa. Ağırlıq qüvvəsi cismə təsir etdi. Cisim isə öz çəkisi ilə dayağa təsir etdi. Və biz Newtonun üçüncü qanunu bilirdik. Ki
Qarşılıqlı təsir qüvvələri eyni düzgət boyunca yönəlib, qiymətcə bərabər istiqamət çəkisi. Nə deməkdir bu? Əgər cisim öz çəkisi ilə dayağa təsir edirsə, deməli dayaq da cismə təsir etməlidir. Mən lövhəyə təsir edirəmsə öz əlimlə, lövhə də əlimə təsir edir. Deməli belə çıxır ki, bu çəkinin əksinə yönələn və ona ədədi qiymətcə bərabər bir qüvvə var ki, o da cismə təsir edir. Biz buna deyəcəyik, el hərfi ilə işarə edəcəyik, dayağın reaksiya qüvvəsi. Görün, necə dəli çox çıxardacaq, çəkin düsturu. Bir daha deyirəm, kitabda düsturlar birbaşa verilir, amma biz onu dərk edirik ki, bu haradan çıxacaq. Dərk etmək lazım. Deməli, dayağın reaksiya qüvvəsi dayaq tərəfindən cismə təsir edir. İndi tələbə başa düşür ki, yaxşı, bizdə cismə hansı qüvvələr təsir edir? Cismə təsir edirlər. Bir, ağırlıq qüvvəsi, bir də dayağın reaksiya qüvvəsi. Çəki cismə təsir edir. Bu iki qüvvə təsir edir. Onda belə çıxır ki, cismə təsir edən, cismə təsir edən əvəzləyici qüvvə, bu iki qüvvənin cəmidir. Səbəb, bir ağırlıq təsir edir, ağırlıq qüvvəsi. Bir də dayağın reaksiya qüvvəsi təsir edir. Bu iki qüvvənin cəmi nəyi verməlidir? Əvəzləyici qüvvə. Bu oldu bizdə. İndi arda baxaq. Digər tərəfdən, biz bilirik ki, P və N ədədi qiymətcə bir-birinə nədir? Bərabər istiqamətcə əksdir. Yəni, çəki həmişə nəyə bərabərdir? Mənfi elə. Niyə mənfi? İstiqamət əksdir. Ədədin qiymətləri nədir? Belə çıxdı ki, biz çəkini tapmaq istəsək, dayanan reaksiya qüvvəsinin düsturunu tapsaq, elə çəkinin də düsturu nədir? Odur. Çünki ədədi qiymətcə bunlar bir-birinə nədir? Hə. Biz isə belə bir düstur almışıq. İndi buradan çıxardacaq. Buradan çıxardacaq. Birinci an. Çəkisizliyi Allah atdıq kənara. Deyir ki, çəkisizliyi alınır, ümumiyyətlə dayaq vasıqı yoxdur. Deməli, ikinci çəkisizliyi məntiqən nədir? Sıfır. Deyək ki, cisim dayaqın üstündə sükunətdə dayanır. Nədə dayandı? Sükunətdə dayandı. Hətta belə deyə bilər, dayağın üstündə düz xətti bərabər sürətdə hərəkət edə bilər. Düz xətti bərabər sürətdə hərəkət. Sükunətdə dayananda biz bilirik Newtonun birinci qanunundan ki, cisim sükunətdədirsə və ya düz xətti bərabər sürətdə hərəkət edirsə, ona təsir edən qüvvələrin əvəzləyicisi nəyə bərabərdir? Sıfıra bərabərdir. Onda belə çıxır ki, dürüstür almışdır da faktı ki, F ağırlıq vektor kimi, üstə gəl N vektoru, bərabər nəyə? Sıfıra. Onda F ağırlıq vektor kimi, nəyə bərabərdir? Mənfiyinə. Çəkisə həmişə mənfiyinə bərabər idi. F ağırlıq da mənfiyinə bərabərdir. O da mənfiyinə, bu da mənfiyinə bərabərdir. Deməli, bir-birinə bərabərdirlər bunlar. Deməli, çəki nəyə bərabər olur? Ağırlıq qüvvəsi. Və düsturu nə olacaq? Ədədi qiymətcə deyəmişim. Deməli, cisim sükunətdədirsə, cismin çəkisi ilə ona təsir edən ağırlıq qüvvəsi bir-birinə, məsələn, mənə 800 Newton ağırlıq qüvvəsi təsir edirsə, mən də öz 800 Newtonumla ara təsir edəm. Yerə təsir edir. Amma nə zaman? Sükunətdə olan. Yəni, siz o tərəzinin üstünə çıxanda ki, çəkisizliyi ölçməyəcək, siz sakit durursan ki, ağırlıq qüvvəsi nədir, onu tapasan. Aha, qaçmaz, eləmişsiniz, qaçsan, tullansan, oynayacaq.
İki. Bir de daha var Avrupa. Biz görür ki bu enler efe ağırlık cismi hansı istikamette hareket ettirebilir? Şaguli istikamette ya yukarı? Bu ya yukarı gider ya aşağı gider. Öyle mi? Ve bu zaman onun tercili de olabilir ki yukarı yönelsin. Olabilir hara yönelsin? Deye ki indi tercil hara yönelir? Şaguli istikamette yukarı. Şaguli istikamette yukarı yönelmiş tercille hareket edirik. Sen salmak. Özümüz yukarı yetmir ya. Hərəkətimizin təzili yuxarıdır. Bu hansı hallardır? Gəlin xırdalıya. Bir. Yuxarı doğru. Yeyinləşən hərəkətdə. Soruşasın, niyə görə yeyinləşən hərəkətdə təzili yuxarıdır? Yeyinləşən hərəkətdə sürət və təzil vektorları eyni istiqamətlidir. Ona göre tercih daha yönelir. Yukarı. İki. Şaguli aşağı istikamette gelirik. Şaguli aşağı istikamette gelirik. Lakin neyse gelirik? Bu beraber yenileşir ya bunu koyun. Bu da olsun beraber yavaş. Beynimizi işledirik. Tercih yukarı. Tercih yeri de haradır. Yukarı. Niye? Yavaşlayan hərəkətdə təzil və sürət vektorları bak bu halda. Sonra sökük körpüyə giririk. Və körpünün dibində sökük körpüyə girsə bu çevrə üzrəndədir. Hərəkətdir. Çevrə üzrə hərəkətdə təzil hara yönəlir? Çevrənin mərkəzinə. Hər üç halda elə halları çox fikirləşmiyor ama belə deyim. Biz ağımıza gələn ilk üç halı fikirləşdik ki bak bunlar üçündə də hara yönəlir təzil? Yuxarı. Yuxarı. Demə hansı hallarda? Şaguli yuxarı bərabər yeyinləşən, şaguli aşağı bərabər yavaşlayan və çökük körpüdə, körpünün ən dibi hissəsində. Elə mi? Bu hallarda burada elə olur, ha burada bu tərəfə yönəlir, yanaki yönəlir. Ama dibdə hara yönəlir? Mərkəzə doğru, yəni yuxarı. Aha, bu hallarda çəki nəyə bərabər olacaq? Aha, başa düşürəm ki, artıq əvəzləyici qüvvə nə deyil? Sıfır deyil. Və yadımıza salırıq ki, qüvvələrin biri aşağı, biri yuxarı olanda əvəzləyici qüvvənin ədədi qiyməti. Ədədi qiyməti. Böyük qüvvə çıx, kiçik qüvvə. İndi yaxşı. Mən harada bilim hansı böyükdə, hansı kiçikdir. Təzil hara yönəlir? Yuxarı. Əvəzləyici qüvvə hara yönəlir? Həmişə təzil istiqamətində. Deməli, əvəzləyici qüvvədə yönəlir yuxarı. Əvəzləyici qüvvə yuxarı yönəlir. En hara yönəlir? Yuxarı. Ağırlıq hara yönəlir? Əvəzləyici qüvvə həmişə böyük qüvvənin istiqamətində olur. Deməli, böyük qüvvə hansıdır? En. Əvəzləyici qüvvə həmişə əgər əks vektorlarsa böyük qüvvənin istiqamətində olur. Onda belə çıxdı ki, əvəzləyici qüvvənin ədədi qiyməti bərabər n çıx f ağırlıq. Buradan n-i tapıram. Niyə n-i tapıram? Deyim ki, p ilə n ədədi qiymətcə bir-birinə n bərabərdir. F əvəzləyici üstə gəl nə? F ağırlıq. Əvəzləyicinin üstünü nədir? Ağırlığın üstünü nədir? Çıxaraq əmi. Deməli, çəki üçün belə bir üstünü alarıq. Ev vurulmuş. Deməli, cismin çəkisi təcil yuxarı yönələndə nəyir? Artır. Çox maraqlı. Çəki artır. Və bu hadisəyə əlavə yüklənmə hadisəsi deyilir. Deməli, çəkinin sükunətdəki çəkidən
çox olması hadisəsinə nə deyirlər? Əlavə yüklənmə hadisəsi deyirlər. Və biz indi o əlavə yüklənmə əmsalını tapacaq. Bir daha deyəm, kitabdakı tərz belə deyil. Onlar konkret üsullar verir. Amma biz məntiqi düşüncəmizi və çıxarışları bura əlavə edirik. Çünki məntiqi düşünməyən adam fizikadan heç nə yazamayacaq. Götürsün, hamısı əzbərləsin. Biz başa düşdük ki, qrafik olaraq gəlin belə baxaq. Çəkinin təcilinin ədədi qiymətindən asılıdır. Çəkinin təcil yoxsa müəyyən bir neyi var? Qiyməti var, o da MJ-dir. Yuxarı yönəlmiş hərəkətdə həmin o təcil artdıqca çəki də nə edir? Artır. Qrafikimiz bax budur. Bu şəkildə, bu biraz belə sıxaq çox, belə sıxaq. Getdikcə artır. Bunu bildik. Və burada N ilə, buna deyirlər əlavə yüklənmə əmsalı. İndi bunu tapacaq. Adsız kəmiyyətdir. Adsız kəmiyyət odur ki, bu kəmiyyətin vahidi yox. Bunu N-dən də işarə edirlər. Və ya K-nın işarə edirlər. Balazı K-nılır. Kitabdan kitaba dəyişir. Mən N-dən işarə edəcəm. Qarışdırmırıq. N bir də dövrətmə tezliyinin işarəsi var idi. Haradan biləcəyik söhbət hansından gedir? Yenə də məzmundan, kontekstdən. Deməli, N cismin çəkisinin MJ-yə nisbətidir. Yəni, göstərir ki, cismin çəkisi sükunətdəki çəkisindən neçə dəfə böyükdür. Bunun üstünü yerinə nə deyilir? M-lər getdi. J plus A bölü J. Bu da oldu J bölü J, üstə gəl. A bölü J, bir üstə gəl. Yekun düsturu aldıq. Aha. Məsələn, J təzili ilə hərəkət edirsənsə, J təzili ilə. Onda əlavə yüklənmən 2 olur. Yəni, çəkin ağırlıq qüvvəsindən 2 qat çox olur. Yəni, ağırlıq qüvvəsi deyək ki, 800 newtondur. Çəki olur 1600. Özü ağır hiss edirsən. Elə bir ki, sıxılırsan yerə. Bu hadisə kimin başına gəlir? Kosmonavtların yer kürəsindən çıxanda. Və ya atraksiyonlar var. Orada Amerikan dağları, qorxaları deyirlər. O atraksiyonlarda və ya qırıcı təyyarə sürəndə əlavə yüklənmələrə məruz qalırsın. Və bu insanlar xüsusi məşq keçir ki, qırıcı təyyarə sürənlər, kosmonavtlar o əlavə yüklənməyə dözə bilsinlər. Səbəb? Məsələn, əlavə yüklənəndə ağırlığı nə edir? Artır. Qanımın da ağırlığı artır. Qan başdan gedir alt tərəfə, ayağa doğru, sıxılır aşağı. Nəsli başdan eləmir. Qan çatmır, ürəyin nə edir? Gedir belə. Birdən-birə ürəyin, yəni beynə qan getmədiyinə görə ürəyin gedir. Həbə bunun qarşısını almaq üçün məşq edirlər. Yəni, siz əgər YouTube-da baxsanız, Amerikan qorxalarında, o atraksiyonlarında yerlənənlərin bəzilərinin ürəyinə inir, gedir, araşdırarsınız. Buna səbəb nədir? O əlavə yüklənmələr. Amma, ardınca, bəs ola bilər ki, bizim təcrimiz hara yönəlsin? Aşağı. Aha. Bəs o zaman nə olacaq? Bir də deyərsiniz ki, müəllim, bax, bunu deyək sonra da, bax, burada biz P-nin üstünü tapırıq, J üstə gəl nədir? A-dır. Bax, bu çökük körpüdə, çökük körpüdə, bu A-nın yerinə V kvadrat böl L-də yazabilirsiniz. Niyə? A burada nə idi? Mərkəzə qaçma təzili idi. Mərkəzə qaçma təzilində üstün V kvadrat böl L. Yəni, bunu yaza bilərsiniz. Keçdi 3-ə. Təcilimiz hara yönəlir? Artıq bu dəfə aşağı. Hansı hallarda aşağı yönəlir? 1. Şaqili aşağı istiqamətdə. Lakin bərabər yeyinləşən. Bərabər yeyinləşən hərəkətdə mən başa düşürəm ki,
Sünnet ve tenzil nedir? Eyni istikametlidir. Beraber yiyinir. Eğer aşağı gedirəmse, tenzilim de haradır? Aşağıdır. Aha. Veya hansı hal? Deyək ki, yuxarı yetmeyene yuxarı gedirəm. Ama yavaşlayan gedirəm. Beraber yavaşlayan. Demek biz bilirik ki, beraber yavaşlayan hərəkətdə sürət və təzir vektorları əks istiqamətdə. Sürət yuxarıdırsa, təzir aşağıdır. Ardınca bunları dərk edəndən sonra 3 qabarıq körpü. Qabarıq körpünün bu tam pik nöqtəsində nə baş verir? Tərzi hara yönəlir? O çevrənin mərkəzində, yəni aşağı. Bəs bu halda nə baş verəcək? Düsturumuz necə olacaq? Əvəzləyici qüvvə həmişə tərzi ilə eyni istiqamətlidir. Deməli, əvəzləyici qüvvə də həmişə aradır. Əgər tərzi aşağıdırsa, əvəzləyici qüvvə də aşağıdır. Biz də bayaq dedik ki, əvəzləyici qüvvə bir ağırlıq qüvvəsi aşağı idi. Dayanıq reaksiya qüvvəsi ara idi. Əvəzləyici qüvvə həmişə böyük qüvvənin istiqamətində yönəlir. Əvəzləyici qüvvə aşağı yönəlirsə, deməli ağırlıq nədir? Böyükdür, yəni aşağıdır. Biri aşağı, biri yuxarıdırsa ədədi qiyməti necə tapırdıq? Böyükdən buradan eni tapsaq, bunlar yerini eləyəcək. Dəyişəcək. En nəyə bərabər olacaq? F ağırlıq çıx. F əvəzləyici. F ağırlığın yerini nə deyilir? MJ çıx MA. Çıxartdıq M-i çölə. Gördünüz, bu düstur oxşadı ama çıxı ilə, kitabda bir başa çıxıla verirlər də. Konkret açılışı vermirlər, ama biz açılışı da başa düşməliyik, haradan gəlir. Ardınca bu A aşağıdırsa bizim düsturumuzda nə olacaq bu bunu A-nın yerinə? J çıx. Bu da körpü üçün belə deyəcəm. Ardınca gördüyünüz gibi burada çəkin eyniymiş oldu. Azalmış oldu. Və çəkinin artıq təzildən asılığı o şəklə baxırıq, buradakına baxırıq. MJ-dən başlayaraq əgər təzil aşağı yönəlir. Getdikcə nə eləyir? Azalır. Getdikcə azalır. Aha. Və yadda saxlayaq ki, buraları siləyək. Məcburi deyək ki, bu dayaq üzərində olsun da, bunu ipdən asmaq olur. Cismi ipdən asmaq olar. Və ipdən nə yaranır? Əvvəlki dərslərdən dedik, gərilmə qüvvəsi. İpdən yaranan gərilmə qüvvəsi. Bəzədi qiymətcə, cismin çəkisinə bərabər. Deməli, gərilmə qüvvə həmişə nəyə bərabərdir? Cismin çəkisi. Möcüzəvi bir fakt. Biz bağlı cisimlərdən danışmışdıq, yadınıza gəlirsə. Burada bir M1 kütləli, burada bir M2 kütləli cisimlər var idi və ipdə yaranan gərilmə qüvvəsinin üstünü nə idi? 2M1, M2. J böl bu ipdə yaranan nə idi? Gərilmə qüvvəsi. Biz də bildik ki, gərilmə qüvvəsi həmişə nəyə bərabərdir? Cismin çəkisinə. Sualı necə qəşəng qoya bilərlər ha? Götürərlər bu şəkil çəkərlər və sizdən cismin çəkisini soruşurlar. Siz də qalaşsınlar da J hanı, A hanı, nə tapacaq mən? Amma siz necə başa düşə bilərsiniz? Mən götürüb gərilmə qüvvəsini tapıb bilərəm ki, ona bərabər. Deməli, ipdə yaranacaq gərilmə qüvvəsi cismin çəkisinə bərabərdir. Bunu da bildik. Ardınca, məsələn, ən çox lif məsələləri düşür. Deyir ki, lift şaqırı yuxarı yer. Və ya bir V0 sükunətdən başlayır, sürət yığır, sonra sabit sürətlə yığan sabit sürətlə gedir, sonra da dayanır.
Deyirəm onda çəkin, çəkin cismin çəkisi. Tutaq ki, burada bir adam var. Bu adamın çəkisi necə dəyişir? Tələbə başa düşür ki, birinci yerindən götürüləndə bu bərabər yeniləşən hərəkət edilməlidir. Sürətini artırır. Bərabər yeniləşən hərəkət edirsə, birinci halda bunun təsiri yuxarıdır. Niyə? Cisim özü yuxarı gedir. Bərabər yeniləşən hərəkətdə təsirində nə olmalıdır? Yuxarı. Deməli, bunun birinci çəkisi neyinir? Artır. Hansı üstünə görə? P bərabərdir. M vurulsun, J üstünə gələ. Sonra, tutaq ki, birinci mərtəbədən 9-cu mərtəbəyə. Yolun ortasında artıq sürəti yığandan sonra sabit sürətlə başlayaq çıxmağa. Sabit sürətlə çıxanda, artıq biz bilirik ki, sükunətdədir, sabit sürətlə hərəkət edir. Bu əvəzlərci qüvvə nədir? Sıfırdır. Onda təcil yoxdur. Çəki nəyə bərabər olur? MJ-yə. Sonra nə baş verəcək? Dayananda artıq yavaşlayacaq, təcil ara gələcək. Aşağı. Təcili aşağı getdiyinə görə. Bütün proses boyu yuxarı gedib ha. Amma təcil oynayır. Artıq təcil istiqaməti aşağı olduğuna görə P bərabərdir, M vurulsun. İndi möcüzəyə baxın. Yəni bu o deməkdir ki, əziz tələbələr, mən tərəzinin üstünə çıxsam liftə aparıb tərəzi qoya bilərsiniz liftə, özünüz yoxlaya bilərsiniz. Tutaq ki, göstərir, fərzdəyi 80 kg. Vurdum birinci mərtəbədən 900 mərtəbədən. Vuranda götürmən kimi gördüm bu 80-lər nəyi nədir? Çox göstərdi. Ta nə vaxtdasa çox göstərir. Ki, sürət yığıb sabit sürətə keçəndən sonra. Sabit sürətə keçəndən sonra tezdən qayıtdı nəyə? 80-ə. Görürüm 80 göstərir. Sonra dayanına yaxın, görəcəm nəyə düşdü? 80-dən aşağıya, məsələn 78 göstərir. Sonra dayanını tezdən qayıtdı 80-ə. Yəni, tərəzi başlayacaq nəyə? Oynamalar. Bunun üçün də bir dənə tərəzi almaq lazım. Və bir də liftə bilmək lazım. Minim yoxlaya bilərsiniz. Cismin çəkisi haqqında bu qədər.